Eğer pensiye tutar ki 10 manat kaldırılırsa, kıymetler 30 manat kalkar. Demek vatandaş 20 manat itirir. Güya pensiyası onu kalktı, güya maaşı kalktı. Ama aslında o, onun vəziyyəti tutar ki, onun 100% isə dönən, o 100% güya ona sərf edirdi, bəs edirdi. Tutar ki, o dolanması üçün dönemde 100 manat xərcləyirdisə, bugün onun sərəncamda yalnız 80 manat olur. 80% olur. Dönemde 1000 manat xərcləyirdisə ailəsinin saxlanması üçün, bugün 800 manat olur. Ve onun 200 manat ehtiyacı yanıb, 200 manat hardan tapsın? Tutar ki, işıq pulu necə ödəsin, qaz pulu necə ödəsin, telefon pulu necə ödəsin, uşağı məktəbə necə göndərsin, internet pulu necə ödəsin, ondan sonra başqa xərclərini də necə ödəsin və burada xaos yaranır. At izi qarışır it izinə. Və burada, bax, burada hər şey qarışır, dəyişir. Deməli, mənim dediyim o yolla elə etmək olar ki, qiymətlərin qalxması Azərbaycan vətəndaşının cibinə bir o qədər də zərbə vura bilməz. Ona görə ki, Azərbaycan vətəndaşı varlı allı olar. Kasıb olmaz, yoxsul olmaz. Nə tər dərlər, zəngin olar maddi cəhətdən. O zaman o qədər də hiss eləməz Azərbaycan vətəndaşı. Siz təsəvvür edin, 98-ci il idi, mən Azərbaycanı görkəmli iqtisadçıları ilə söhbətdə onlardan eşitdim ki, Azərbaycan iqtisadiyyatını qaldırmaq üçün cəmi 20 milyard dollar pul lazımdır. 20 milyard ara, 200 milyard ara. Azərbaycanın var dövlətini, əgər məmurlar, məmur korpusu mane olmasa, biznesmenlərə heç nə lazım deyil. Azərbaycan sahibkarları, halal sahibkarları, məmur sahibkarları yox. Halal sahibkarlar, Azərbaycanın kənarda olan və daxildə olan sahibkarlar Azərbaycan xalqını yağbar içində saxlayar. Amma bunu etmirlər. Azərbaycanın zəngin etmək üçün Azərbaycanın kifayətli kənd təsərrüfat məhsullarını istehsal etmək, tədarük etmək, emal etmək və ixrac etmək. Azərbaycandan kənara, keçmiş SSR ölkələrinə və indi Avropaya. Bir anlığa təsəvvür edin ki, bir də bizdə Karelyakon xurmanın qiyməti hardasa qəp quruşdu. Ən uzağı 1 manatdı. Amma Manchester'də 70 manatdı. 43 dollardı. Və ya 25 funt sterlinqdi. Əvəz bəy, bir şey demək istəyirəm. Dediniz ki, halal sahibkarlar Azərbaycanı yağ bal içində saxlayar. Əgər bu məmur sahibkarları olmasa, ölkə başçısı bu məmur sahibkarlığına qarşı bir ciddi addım niyə qoymur sizcə? Yəni bunların qarşısını almaq mümkün deyilmi ki, məmurlar eyni zamanda sahibkarlıqla məşğul olmayalar? Onların qarşısını almaq olar. Olar. Mümkündür. Amma indiki halda mümkün deyil, istədiyi qəflətən mümkün deyil. Ona görə mümkün deyil ki, biz onları maraqlandırmasaq ki, islahat onların xeyri nədir? Onlar Azərbaycanı qan dəryasında boğurlar. Yəni o qədər güclülər? O qədər güclüdürlər. Oliqarxlar, intisarçılar, and içilmiş qubernatorlar. Hansısa nazirə bir bölgə tapşırılır ki, bir neçə rayon tapşırılır. Bu tamamilə sərf siyasətdir. Onları etmək üçün nə etmək lazımdır? Daha doğrusu, islahat keçirmək üçün nə etmək lazımdır? Bir, prezident özü dedi ki, bir neçə dəfə deyib ki, məndə məlumat olmuyor ki, filan problemlər var. Ola bilər ki, hansısa problemlər haqqında məlumat yoxdur. Dərhal orqanizmdəki kimi, sağlam orqanizmdəki kimi, yəni dövlət sinir sistemi işləsin deyə, vətəndaşın problemi haqqında dövlət başçısı xəbər tutsun deyə, dövlət xəbər tutsun deyə, aidiyyatlı dövlət orqanları xəbər tutsun deyə, ictimaiyyət, kif xəbər tutsun deyə, partiyalar xəbər tutsun deyə, bunu çox sadə yolla bunu getmək, 100 çağrı mərkəzini yaratmaq lazımdır. Və mən demişəm, bir daha yerlərim.
Tutar ki hansısa vətəndaş götürür, sən gedir 100'ə. 100 isə 100'də yalnız prezidenti tabi olur. Və bütün cəmiyyət bilir, hər gün saytda qoyulur ki, tutar ki, bugün 10 min adam müraciət edib ki, şikayətlə. Azərbaycanda şikayət məcəlləsi qəbul edilməlidir. Hər bir şikayətə kimin ya aşağıdan yuxarı necə baxılması tənzimlənməlidir. Ay, necə ki, məcəllə, nətər qanuniləşməlidir, kodifikasiya olunmalıdır, məcəllələşməlidir. Tutaq ki, başqa qanunlar, mülki məcəllə var, cinayət məcəlləsi bir elədir, şikayət məcəlləsi olmalıdır. Yüzə zəng elədin, bu artıq adicə şifayə zəng, yazılı zəng kimi qəbul olunmalıdır. Tutaq ki, hər hansı bir rayondan, hər hansı bir icra başçısından, polis rəisindən, məhkəmədən, məhkəmə qaydasında, prokurorluqdan prokurorluq qaydasında, hansısa bir məmurdan şikayət edirsən, icra başçısından şikayət edirsən, yerli icra başçısının yerdəki nümayəndəsindən şikayət edirsən və anti-rating üzrə, mən hətta hesablamışam ki, prezident 7 ilə seçilir. Məmuru təmin edir, icra başçısını təmin edir, özü 7 ilə seçildiyini 7 iliyə təmin edir. Azərbaycan 84 rayon var. Ayda 3 rayon başçısı bu anti-rating üzrə, yəni ən çox şikayət olan 3 rayonu seçmək lazımdır və onları yoxlamaq lazımdır. Və yəni belə püşkətmə yolu ilə gündə hər naziriyə aid, hər rayona aid bir dərə, hər rayona aid bir şikayət yoxlanmalıdır. Hər nazirliyə aid bir şikayət yoxlanmalıdır. Bununla da məmur üzərində nəzarət olacaq, məmurlarda bir mənəvi, psixoloji məmur üzərində baskı olacaq. Cəmiyyət mənim nə etdiyimi görür. 100 kədin 100-nə də baxmaq, nəzarət eləməyə ehtiyac yox. Birinə bax və onu həll elə. Məlumat ver mətbuatda, ictimailəşdir. Bu yetər ki, indiki vəziyyətdən irəli gedək. Əvəz bəy, başqa bir məsələ ilə bağlı fikrinizi eşitmək istərdik. Bu son vaxtlarda bahalaşma ilə əlaqədə insanlar sosial şəbəkədə tənqidlərini qeyd edirlər. Ancaq bununla əlaqədə bəzi şəxslərə xəbərdarlıq olunduğu barədə mətbuatda, sosial şəbəkədə məlumatlar yayılır. Hətta bu günlərdə tətildə törədilmiş cinayətləri araşdıran hüquqşünas İlham Aslanoğlunun həbs olduğu barədə xəbər yayılıb. Baxın, insanların bu cür söz və ifadə azadlığının əlindən alınması nə dərəcədə doğrudur? Ümumiyyətlə, tərtər işini araşdıran bir hüquqşünası həbs etmək düzgündür mü? İlham Aslanoğlu. Aslanoğlu. Aslanoğlu, səhv etmirəm isə o. Azər Fridlundu da. Bəli. Bu, özbaşınalıq deyil, sadəcə sadə özbaşınalıq deyil, bu özbaşınalığın diktatıdır artıq. Deyir ki, oturun yerinizdə, oturun oturduğunuz yerdə, bizim icazəmiz olmadan siz heç nə edə bilməzsiniz. Bu yaxınlarda, bu yaxın son intervüsündə, Azərbaycan kəvlərinə verildiyi intervüllərində prezident özü dedi ki, etiraf etdik. Təyin edilmiş məmurlar, bütün xəbərdarlıqlara baxmayaraq, müəyyən müddət rüşvət alınırlar, sonra onlar da qurşanırlar rüşvətə. Niyə? Bax, niyə? Maraqlı dəsində. Niyə? Çünki yanaşma tərzini dəyişmək lazımdır. Sovet dövründən qalmış, Azərbaycan sayağı Sovet dövründən qalmış yanaşma tərzini heç nəyə nail olmaq mümkün deyil. Mən bir sahibkarla söhbət elədim. Deyir ki, Alman sahibkarları nə istedadına görə Azərbaycan sahibkarlarının üstündürlər, Azərbaycan vətəndaşları üstündürlər, nə də ki, korrupsiya istəyinə görə Azərbaycan sahibkarlarının heç də yerdə qalmırlar. Sahibkarlarının yox məmurlarının. Amma ictimai rəydən qorxurlar. Ona görə çəkinirlər. Götürək şeyi, özür istəyirəm, Singapuru. Singapur balaca bir rayon, Azərbaycan rayonu kimidir. Tutaq ki, dəvəçi kimi. 640 km səhv etmirəmsə ərazisi var. Bir balaca qəsəbəsi olubdu 59-cu ildə müstəqillik alandı. O müstəqilliyi necə alıbdı? Onu Malayziya Federasiyasının tərkibindən çıxarıblar.
ki biz sizi artık saklayabilmedik. Ne oldu? Li Kuan Yew neyledi? Özür rüşvet almadı. Dostlarına qadağan elədi rüşvet. And içdirdi herkesi vəzifəyə təyin etməzdən əvvəl ki, icra vəzifəsinin icrasını başlamazdan əvvəl ki, mən rüşvet alsam, and içirəm ki, rüşvet almayır. Bugün dünyada ən yüksək adam başına düşünün, müdaxilə məsulə günü, yaşayış səviyyəsini görə Singapur dünyada birinci yerlərdən birini tutur. Singapur adı balaca bir ölkə də deyil, bir qəsəbə. Bir qəsəbə. Azərbaycanın ən azı 120 qoşulmayan ölkədə yüksək hörməti var. Baxın, mən bəyək dediyim Azər biznes, Azər işi, Azər qoşulmayan şərti deyirəm. Belə bir şirkət yaratmaq olar və dünyada tanıtmaq olar ki, bax, bu Azər qoşulmayan. Həm Hindistana tutar ki, Hindistana qoşulmuyor, 1 milyarddan çox, 1 milyard 300 milyon əhalisi üçün nəsə edə bilər. Həm orada kart blanşalar, yaşıq ışıqalar, həm də ən kiçik ölkədə inkişaf üçün yaşıq ışıqalar. Bunu etmək lazımdır. Ondan əlavə, elə belə barışmadan, sabitlik olmadan heç nə mümkün deyil. İndiki sabitlik avtoritar sabit. Sabitlik olmayan yerdə demokratiya olmur. Kazakistan'ın nümunəsi göstərdi ki, demokratiya olmayan yerdə də sabitlik olur. Bunlar ikisi bir-birindən nədərdə üzvi cəhətdən üzvi bağlıdırlar. Bizim ölkəni hazırda sabit hesab edirsiniz mi? Bizdə bilirsiniz belə nədərdə əllər, özünə məxsus məcburi sabitlik var. Mən deyim. Daha ağır epitetlərlə demək istəyirəm, məcburi sabitlik. Sıxılmış sabitlik var. Amma bu sıxılmış sabitliyi əbədi saxlamaq mümkün deyil. Sabitlikdən keçmək lazımdır. Maarifçi sabitliyə, maarifçi avtoritarizmə. Bu avtoritarizmdir. Maarifçi avtoritarizmə. Məsələn, Azərbaycanda prezident yanında idarə etmə institutu var. Universitetlər var, BDU var, ADA var. ADA xüsusən son zamanlar fərqlənir başqa universitetlərdən ki, deyirlər, mən də olmamışam orada, mənə deyirlər ki, orada mühit tamam başqadır. Azərbaycan məmurlarını göndərmək lazımdır oxumağa. Azərbaycan partiyalarının rəhbərlərini göndərmək lazımdır oxumağa, mərkəzi və yerli. Azərbaycan gənclər göndərmək lazımdır oxumağa olaraq. Demokratiya nədir? Demokratiya savadlı xalqın, seçicinin hakimiyyəti deməkdir. Hökmü deməkdir. Hökmü. O hökmü verəcəkdir. Prezidentə də, müxalifətə, iqtidara da. Əhalimizin savadını necə qiymətləndirir siz Əvəz Bey hazırdan? İstedad baxımından Azərbaycan xalqı dünyanın ən istedadlı xalqlarından biri. İstək baxımından, demokratiya istəyi baxımından Azərbaycan xalqı dünyanın ən çox demokratik düşüncəli insan xalqlarından biridir. Bacarıq baxımından Azərbaycan xalqı bəlkə də dünyada ən bacarıq xalqdır. Və savada həvəs baxımından. Bəs niyə demokratik cəmiyyət qura bilmirik? Savada həvəs baxımından. Biz hamadan heç kimdən geri qalmıq. Mən dərdim ki, birinci üçlükdə bəlkə də birinciyik. Yanaşma tərzini dəyişmək lazımdır. Mən təsəvvə demirdim ki, məmurları, ətalətlə xalqı boğan məmurları silahçı məmura çevirmək lazımdır. Azərbaycanda yuxarıdan inqilaba ehtiyac var, yuxarıdan inqilaba, ağ inqilaba. Amma şah sayığı yox, necə ki İranda oldu, elə yox. Nəzarətli inqilaba ehtiyac var, nəzarətli islahata ehtiyac var. Azərbaycanın, mən deyərdim ki, iri və iki addımlarla, amma sabit iri və iki addımlarla islahata ehtiyacı var. Bunun üçün, bu kimdən asılıdır birinci növbədə? Sözsüz ki, İlham Əliyevdən asılıdır. Birinci növbədə onun asılıdır. Və seçimi o eləməlidir. Onun tərəddüdlü seçimi var indi, partiyalarla müəyyən əməkdaşlıq edilir. Müəyyən əməkdaşlıq. 100 addımdan 1 addım. Amma 100 addım, 99 addım bir bəbə.
islahatlara getmək lazımdır. Gələcək nəsilləri hazırlamaq lazımdır demokratiyaya.